Salam dəyərli izləyicilərim. Bugün də yalnız biz Zona Əmlakdan Əmlaklı Bəhruz xidmətinizdə dayanmaqdan şərəf hissi duyuram. Və Qum Adası tərəfdə gözəl 8 sotun içində 3 mərtəbəli, 3-cü mərtəbəsi mansard olan gözəl bir evimiz satışa çıxardılıb. Sadəcə olaraq remontu yoxdur. Gördüyünüz kimi bax belə. Böyük həyat sahəsi var. 8 sotun içində yenə də təkrar edirəm. Hovuzudur gördüyünüz kimi. Evin gördüyünüz kimi hər tərəfi qoşadaşla inşa olunub, kürsülüdür və bir şeyə nəzərinizə çatdırım ki, iki otaq da bu hissədə yerləşir. Və indi isə evin koordinatları ilə sizi tanış edirəm. Evimiz monolit betondur, üstünə kəməri var, orta monolit betondur. Evin otaq sayı çoxdur deyə hər yerini çəkməyəcəyik, sadəcə olaraq deyəcəyik. Bu isə ikinci mərtəbədir. Və nəzərinizə çatdırım, diqqətinizdən yayınmasın, hər tərəfi qoşadaşdır. Və dəyərli izləyicilərim, evimiz kupçalıdır, monolit betonla döşənmiş evdir. Kupçada 315 kvadratdır, həyətsiz. Qoşadaşdır, monolit betonla işlənilmiş evdir, üstü kəmərlidir, paketi. Və dəyərli izləyicilərim, evimizin qiyməti 220 min manatdır, real alıcı üçün gözəl indirim olacaq. Mən yalnız bizdə olan əmlakçıdan əmlakçı Bəhruz, xidmətinizdə dayanmaqdan şərəf hissi duyuram. TikTokda, Instagramda, YouTubeda rəylərinizi gözləyirəm. Gəlin və bizdən razı qalın.